Ərəblə Cəmin nə qohumluğu? Xəcalətliyəm, Kiyan. Ümidvaram dostluğumuza şək eləməyəcəksən. Düşmənin xəcalətdə olsun. Sənlə dostluğumuz həqiqidir. Acılıq, şorluq, tündlük onun şirinliyini aradan apara bilməz. Sizlə qohum olmaq mənim üçün iki qat zövq idi ki, bədbəxtlikdən baş tutmadı. Bu qızcığazın tərbiyəsizliyi cavabsız qalmayacaq. Ona yedizdirdiyim yemək və geyindirdiyim libasın qarşılığında onu ədəbləndirməyə haqqım var. Afərin, afərin Ümmü Sabit. Qoyununda əcəb ərəb bəsləmsən. Mənim hörmətim cəhənnəmə. Qonaq qarşılamağım bu idi? Nə üçün qab-qacağı mənim başında sındırırsan, Muxtar? Cənab Kiyan, Muxtar sizin istəyiniz barədə mənə heç bir söz deməmişdi. Elə bilirdim ki, həmişəki kimi dostunuzu görmək üçün gəlmişsiniz. Nə fikriniz olduğunu bilsəydim, cariyəni başa salardım ki, heç olmasa hörmətsizlik eləməsin. Mən də xəcalətliyəm. Mən bu cümləni ərəblərdən çox eşitmişəm, xanım. Eybi yoxdur. Ədəbsiz, mən sənə göstərərəm. Yox, Əbu İsaq, yox. Sənki yanın canı yox. O cavan və qürurludur. Allaha and olsun, eşq atəşini onun qüruru qəlbimə salıb. Xahiş eləyirəm, biraz səbirli ol. Sən qarışma, Kiyan. Bu qız mənim qürur və şərafətmi ayaqlar altına atıb. Xahiş edirəm, xanım. Siz bir iş görün. Cariyə mənim qızım yerindədir. Ona illərlə analıq eləmişəm. Qamçı yanğısına dözmək bizim soyumuzdan olmayan bir kişinin yanında yaşamaqdan yaxşıdır. Təhqir eləmək istəmirəm. Özün gərək belə şeyləri götür-qoy eləyəydin. Mən inana bilmirəm ki, sən İrana könüllü olaraq hücum eləyən ilk kişinin oğlu olasan. Pəhləvan və məşhur kişinin oğlu. Fil ovçusunun oğlu, hansı ki sonda İranlı filin ayaqları altında əzilib məhv oldu. Sən həmin atanın oğlu olsaydın, bugün atsız-sansız bir İranlının dostu olmazdın. Başından böyük danışırsan, abırsız, həyatsız qızcığaz. Mən şənimə layiq danışıram, Muxtar. Başa düş. Mən bir ərəb qızıyam. Əbu Übeyd Səqəfinin qızıyam ki, özü üçün bir fil idi. Sən hələ də məni həmin balaca, yetim qız gözü ilə görürsən ki, qardaşı ona minnət qoyaraq böyüdüb. Sən mənim vəkilim olmuşsan ki, canımı mənimsəyəsən. Əgər ürəyə yanan qardaş olsaydın, məni təhqir eləməyə razı olmazdın. Necə razı oldun ki, əsl nəsəbsiz bir İranlı öz həvəsinə görə cəsarət və hörmətsizliklə biz ərəblərin adət ənənəsini ayaqları altına atsın. Bizim fəzilətimiz tayfa, soy və nəsillə deyil, qanmaz. Biz müsəlmanıq. Bu atsız sansız İranlı barədə nə bilirsən ki, kinli dəvə kimi üstünə gedirsən? Sən bir yox sözü ilə ona cavab verə bilərdin. O məni təhqir elədi. Mən də bu təhqirin cavabını verdim. Bax belə. İnanırdım ki, damarlarında cahil ərəblərin qanı axır. Yaxşı qulaq as. Bu vaxta qədər elə düşünürdüm ki, halal tikə sənin vəhşi xasiyyət və vərdişini dəyişə bilər. Bu gecə səndən cahil ərəb dili ilə danışıram. Həmin öyündüyün əsl məzsəbin dili ilə danışıram. Mənim süfrəmin başında sümük gəmirmisən. Deməli, mənim kənizimsən. Bu vaxta can da belə olub. Sən həmişə mənə kəniz gözü ilə baxmısan. Sən mənim sahibimsən, qardaşım yox. Mənim sahibim, istədiyin qiymətə məni İranlı dostuna sata bilərsən. Kiyan gəlin istəyir, əqrəb yox. Mən səni heç vaxt satmayacam. O qədər ərsiz qal ki... O qədər ərsiz qal ki, başının tükləri dişlərinin rəngində olsun.